O Cənuba sarıdır. Qonaqların yarıdır. Növbəti komandamız Astara diyarıdır. Əziz tamaşaçılar, Azərbaycan Respublikasının Gənclər və İdman Nazirliyinin dəstəyi və təşəbbüsü ilə Azərbaycan Teleradio Yayım şirkəti yenə tökülüb hər yerə qaynatanın paltarı. Nəyinə lazımdır ki, götürəcək də qulları. Ay qız, nə deyinirsən? Gördüyün iş budur da, götü yerdən paltarları axşamacan otur da. Bəyənmirsiniz işimi, təzə gəlin gətirin. Birin mən götürəndə, birin də siz götürün. Dilin yaman uzanır, boyu ötür keçir. Mənim bu külbaş oğlum, gedib gör, kimi sesir? Hələ səsim çıxmır ha, deyəsən xoşluq etdim. Axı günah məndədir, əvvəldən boşluq etdim. Sən nəymişsən bala, xarablıq var qanında. Nələr varmış, qurumuş, qıqqılıq ucağında. Bura bax, hey, ay qoca, çıxdın başıma yenə. Məcbur edirsiniz ki, gəlin də sizə dinə. Kimə deyəsən axı? Dərdin ağıl verə, kimi çağırasan axı, gəlib halını görə. Xoşunuza gəlmir əgər, o qapı, bu da ki siz. Bir də bu evi bəlkə yuxunuzda görərsiniz. Dədərdin xarabası deyil bura, bala. Tutub sənin qoluna, bağlayaram parvala. Sənə dedim o vaxtı, almayaq bir gəlini. Gördün indi qoca işdə, sındırır bu beynini. Gəl bizdə, plan bura. Göndərə evdən bunu. Yoxsa bu işin çox pis olacaq sonra. Siz niyə burada qalmışsınız? Ana qurban, halımız olub yaman pərişan. Bu qoca yaşda dərdimiz artıb ya. Bəs siz hamısı şeylə danışırsınız, işdə də hamısı şeylə danışır. Bir normal izah elə görün nə olur. Nə olacaq ay oğul? Arvadı bizi evdən qovur. Arvadı sizi evdən qovur? Kim oyaqdı, kim yata, plan qurdu qaynata. Afaq xanım var mıdır bu videoda bir xəta? Aysel xanım, gözəl xanım. Ay, yox bu videoda bir xəta. Başımıza onda daşışıb ki, sən olmuşsan bir xəta. Uşaqlar! Özü gördün qaynından oynayanı, əla idi, vallaha, yaxşı idi. Çox. Sadəcə vaxtları az olduğuna görə də uşaqlar elə bilgilən ki, çəkdikləri yarımçıq kəsildi. Başa düşürsə, elə bir yarımçıq kəsildi, amma uşaqlar da oynayıblar, yaradıblar. Hər şeycə var idi, şeiriyyat şey da var idi, poeziya da var idi, aksiyon oyunu da var idi. Əsas oldu ki, sən orada, misal üçün, videon gedirdi. O, əsas o idi, bir də... Əsas o idi, hə? Hə, çox önəmli idi, çox dəyərli idi. Rafael məmin, siz nə düşünürsünüz video haqqında? Qazinəm biləydi, bir üzümüz güləydi, nəyəsə belə bir şey. Yaxşı idi, yaxşı uşaqlar. Afaq hanım, görür ki, montajları balta ilə kəsilib, amma belə... Yəni, poeziyalar da vardı. Bak, böyle kimdən xaiş ediblər, hansı hələ sünnət oyunu çəkəndən xaiş ediblər, ya böyük toy çəkəndən. O da sağ olsun. Bu uşaqlar neyinə sünnət yazdı uşaqlar? Ya, sağ, yaxşı idi. Valla hər şey pullandı, hər şey zatlandı, bizdəyə çatmır. Yaxşı idi. Zöhrəb müəllim. Bəli. Qaynatasız. Bəli. Qaynata qarışır gəlinə belə. Yox, mən iş ondadır ki, məndə qızlardır. Qız atasısınız. Bəli, mən xoşbəxt insanım. Bəli, qız atası olmaq özü bir xoşbəxtlikdir. Allah sağ olasın. Sağ olun. Nə fikirləşirsiniz? Bilirsiniz, mən açım, Afaq xanım demişkən, bu oğlan ki çəkildi o qaynana rolunda, çox mərhətli bir oğlandı. Mən xoşuma gəldim.